Biz təqribən 2 ay bundan qabaq Xalq Cəbhəsinin qurultayını keçirmişik. Qurultayda biz ictimai-siyasi vəziyyətlə bağlı çox ətraflı müzakirələr aparmışıq. Ölkədəki vəziyyətlə bağlı çox samballı qətnamələr qəbulləmişik. Mən həm bunu nəzərə alıram ki, 2 ay bundan qabaq biz çox ciddi şəkildə ölkədəki ictimai-siyasi vəziyyəti müzakirə etmişik. Həm də onu nəzərə alıram ki, bugün əsas işimiz təşkilatı məsələlərdir. Çünki qurultay 2 aydır keçirilib, amma Ali Məclisin iclasını keçirdə bilmirik. Niyə keçirdə bilmirik? Çünki hökumət yer vermir. Dəfələrlə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət eləmişik. Yəqin ki, artıq məhkəməyə də müraciət eləyəcəyik. Amma yer vermirlər və biz nizamnaməmizə uyğun olaraq səlahiyyətli qurumlarımızı formalaşdıra bilmirik. Deməli, bugün ona görə də bu cür çətin şəraitdə olsa da bizim əsas işimiz partiyanın strukturlarını formalaşdırmaqdır. Və bu da müəyyən qədər vaxt aparacaq deyə görün bir neçə seçki keçirməliyik. İkinci də bunu nəzərə alaraq mən ictimai-siyasi vəziyyətlə bağlı açığı qısa tez üzərlə danışmaq istəyirəm. Və onun nəzərinizə çatdırmaq istəyirəm ki, bizim qurultayımızdan sonrakı dövrdə çox təəssüf ki, ölkəmizdəki vəziyyət bütün istiqamətlər üzrə demək olar ki, pisləşib. Bütün istiqamətlər üzrə. Çox təəssüf ki, ilk növbədə Qarabağdakı vəziyyət bizim əleyhimizə dəyişib. Bəli, Azərbaycan hakimiyyəti hər bir uğursuzluğunu uğur kimi təqdim eləmək üzrə artıq müəyyən mənada ixtisaslaşıb da demək olar. Böyük bir uğursuzluq eləyirlər, Azərbaycanı çətin bir vəziyyətə salırlar. Sonra ya qəhrəmancasına o saldıqları dalandan ölkəni çıxarmağa çalışırlar hansısa güzəşlərin bahasına, yaxud da xalqın, ictimai fikrin manipulyasiyası hesabına uğursuzluqlarını uğur kimi təqdim eləməyə çalışırlar. Deməli, aylar öncə vəziyyət necə idi? Vaşinqtonun təşəbbüsü ilə Brüssel prosesi vardı. Bu prosesə uyğun olaraq Ermənistanın rəhbərliyinə təzyiq edilmişdi. Paşinyan açıq etiraf eləmişdi ki, biz Azərbaycanla sülh danışıqlarında saziş imzalayacağıq və bu sazişdə Azərbaycanın ərazi bütövlüyünü Ermənistan olaraq tanıyırıq. Sonra da başqa erməni rəsmiləri bildirmişdilər ki, Qarabağla bağlı bu sazişdə heç nə olmayacaq. Yəni, bunu bizim rəsmilər deməmişdi. Erməni rəsmilər təsdiqləmişdi ki, bu masada olan sazişdə Qarabağla bağlı heç bir tələb yoxdur. Yəni, Qarabağa hansısa bir statusun verilməsi belə nəzərdə tutulmur bu sazişlə. Biz də ona görə nə dedik? Dedik ki, bu bizim milli maraqlarımıza uyğundur. Ərazi bütövlüyümüz təmin olunur. Qarabağda yaşayan ermənilərin hüquq və təhlükəsizliyi bütün digər Azərbaycan vətəndaşları kimi Azərbaycan qanunları ilə və beynəlxalq öhdəliklərlə təmin olunur. Yəni, xüsusi onlar üçün hansısa bir status nəzərdə tutulmur. Bu bizim üçün, Azərbaycan üçün əlverişli fürsətdir. Nə etməliyik biz? Sürətlə proses aparıb, sülh sazişi imzalamalıyıq. Ardınca Rusiyanın o dırnaqarası sülh məramlarını regiondan çıxarmalıyıq və sonra da orada olan o silahlı dəstələrin tərksilah olmasına nail olmalıyıq və beləliklə Azərbaycanın hər kvadrat metrində belə Azərbaycanın suverenliyi təmin olunmalıdır. Gözəl bir yol xəritəsi. Mən bunu dönə-dönə çıxışlarımda demişəm. Amma çox təəssüf ki, çox təəssüf ki, Azərbaycan hakimiyyətində, Ermənistan hakimiyyətində mənə elə gəlir ki, yəqin ki, Rusiyanın istəyi üzrə bu düz yolu qoyub özlərini salıblar dağa daşa. Növbəti deyək, bu məsələlərdə sonradan tənzimləməli olan məsələlər keçib hamıdan qabağa. O məsələlər ki, sülh sazişindən sonra avtomatik şəkildə həllini tapacaq. Məsələn, sülh sazişi var, təsəvvür eləyin. Rusiya ordusu buradan çıxır. Ondan sonra hansı yolu kim bağlayacaq ki? Bütün yollar açıq olacaq da. İndi bu saat deməli çox təəssüf ki, ikinci dərəcəli məsələlər, mən bunu indi çıxışlarımda elə obrazlı şəkildə deyirəm ki, arabanı atın qabağına bağlayıblar. Üçüncü, dördüncü məsələlər olub birinci dərəcəli məsələ və təzədən artıq bilirsiniz ki, atəşkəs də pozulub və ən əsası da Azərbaycana çox ciddi beynəlxalq təzyiqlər var. Bax, bunu Azərbaycan xalqından gizlədirlər. Beynəlxalq məhkəmənin Laçın yolunun açılması ilə bağlı qərarı var. BMT Təhlükəsizlik Şurasındakı müzakirələrdə bütün nüfuzlu dövlətlər, o cümlədən bizə dost olan dövlətlər də xəbəriniz olsun. Məsələn, belə məqamlarda bizi hər zaman müdafiə edən Təhlükəsizlik Şurasında Böyük Britaniya belə, hansı ki, 2-ci Qarabağ savaş zamanı bizə qarşı qətnamənin qabağını almışdı, onun nümayəndəsi belə dedi ki, Laçın yol açılmalıdır. Hamısı, Avropa Birliyi, ABŞ, Rusiya, Çin, hamı dedi. Niyə görə? Çünki İlham Əliyev
özüyü 9 noyabrda sadiş imzalayıb. O öhdəliyi o götürüb boynuna. O bu öhdəliyi üzerine götürənə qədər heç yerdə Laçın dəhlizi adlı bir termin rəsmi sənədlərdə yoxdur. Heç kimin də ağlına da gəlmirdi ki, bununla bağlı müstəsna bir hansısa bir status olmalıdır. Amma o imzalayıb, üzərinə öhdəlik götürüb. İndi Beynəlxalq Məhkəmə də ona istinad edir. BMT-dəki müzakirələrdə də ona istinad edirlər. Avropa Parlamentindəki müzakirələrdə də ona istinad edirlər. Avropa İnsan Haqları üzrə komissar da müraciət eləyəndə ona istinad edir. Və ermənilər də açığı özlərini güclü bildikləri bir mövqeyə gəlib çatıblar. Onlar axı özlərini zərər çəkən kimi, güya məzlum kimi göstərmək üzrə bacarıqlıdırlar da. Bizim bu boyda müsibətlər biz yaşadıq. 1 milyon insanımız ağır qaçqınlıq şəraitində, amma biz o rola tam girə bilmədik. Amma bunlar bu işi yaxşı bacarırlar. Mən dünyada biz haqlıykən haqsız duruma düşmüşük. Bax bunu vurğulamaq istəyirəm və bununla bu mövzunu burada bitirirəm. İkincisi, Azərbaycan hakimiyyəti uzun müddətdir ki, dayanmadan repressiya maşını işləyir. Dayanmadan həbslər, dayanmadan təzyiqlər və çox təəssüf ki, ötən aylarda da bu repressiyalar öz pikinə gəlib çatır. Arda-arda həbslər. Deməli, söyüdüləşi hadisələrdən sonra 3 nəfəri həbs elədilər, o cümlədən tanınmış iş adamı, keçmiş deputat Nazim Bəydəmirli. İndi də görürsünüz, ona qarşı irəli sürülmüş iddiamı ağırlaşdırıblar. Hətta o çox çətin əmək şəraitində özünə pul qazanan kuryerlərin belə həmkarlar təşkilatının fəallarını həbs elədilər. Acımasız şəkildə narkotika ilə həbs elədilər. İnancılı insanlara qarşı kütləvi həbslər aylardır ki, davam edir. Belə görünür ki, məlumatlardan artıq Azərbaycan hakimiyyəti ilə İran hakimiyyəti uzlaşmağa yaxındılar. Nəsə dil tapırlar deyəsən növbət dəfə. Amma bunun Azərbaycan tərəfindən, Azərbaycan hakimiyyəti tərəfindən şərlənmiş insanların taleyinə təsir olmur. Deməli, dünən də daha bir nəfər, bir siyasi fəalı, ictimai siyasi fəalı, Müsəlman Birliyi Hərəkatının adından son vaxtlara qədər yeganə cəsarət göstərib açıqlamalar verən Əli Yahyayevi də həbs eləyiblər. Deməli, bu axırıncı adam qalmışdır ki, o birliyin adından açıqlamalar verir. Açığı heç mən təəccüblənmədim bu həbsə, çünki hələ o təəccüblü idi ki, bu vaxta qədər onu həbs eləmiyiblər. O bütün məsələlərlə bağlı açıqlamalar verir. Ən əsası, Qubad bəy kimi dünyaca məşhur iqtisadçı professor, dünyanın ən məşhur universitetlərinin professoru, Azərbaycanda ADR hərəkatının, sonra da ADR partiyasının sədri, bütün dünyada tanınan bir ictimai siyasi xadim çox absurd ittihamla ittiham olunub. Xalq cəbhəsinə isə mümkün deyil ki, hansısa bir repressiya dalğası bizdən yan keçsin. Hər zaman başlayanda bizdən də bir can alıb getməlidirlər. İndi də çox təəssüf ki, növbəti repressiya dalğasında da bizim Elxan bəy Əliyev, yaxşı tanıdığınız, fədakar, deməli, hər zaman mübarizənin önündə olan bir dostumuz, səhhətində ağır problemlər olan bir dostumuz şərlənərək həbs olunur. Və beləliklə, xalq cəbhəsindən siyasi məhbusların sayı, hazırda içəridə olanlar, indi, deməli, o çox illik mübarizəni, siyasi məhbus həyatını başa çatdırıb, indi yarım azadlıqda olan dostlarımızı demirəm, onların bir çoxu buradadır. Amma hal-hazırda məhbəs həyatı yaşayan 8 nəfər xalq cəbhəsi funksioneri var. Yəni, biləsiniz bunu. Azərbaycan xalq cəbhəsinə münasibət bu cür dəyişməz olaraq qalır. Amma hökumət hər məsələdə olduğu kimi bu siyasi məhbus məsələsində də həddi keçdiyinə görə indi özü çətin vəziyyətə düşüb. Deməli, onu xüsusi vurğulamaq istəyirəm ki, həm də bu sizin qarşınızda bir hesabatdır ki, biz siyasi məhbusların hamısına bacardığımız qədər dəstək veririk. Hamısına. Bizim üçün heç fərqi yoxdur, bax. İnancılı insanları da ölkədə demək olar ki, heç kim müdafiə eləmir, bizim ayrıca bəyanatımız olub onunla bağlı. Kuryerlərlə bağlı biz ayrıca müdafiə kampaniyası təşkil eləmişik. O tanınmış ziyalılarla bağlı biz hər zaman onların müdafiəsində oluruq. Və Qubad bəyin də müdafiəsini ən yüksək səviyyədə qurmağa çalışırıq. Və həm ölkənin daxilindəki müdafiə kampaniyası, həm də beynəlxalq səylər Azərbaycan hakimiyyətini biraz düşündürüb. Biraz düşünüblər. Mən indi əminəm ki, məsələn, Azərbaycan hakimiyyəti öncədən bilsəydi ki, Qubad bəyin həbsinə belə sərt beynəlxalq reaksiya olacaq, məncə bu həbsi həyata keçirməzdilər. Onlar elə bilirdilər ki, hər şeyə göz yuman dairələr buna da göz yumacaqlar. Amma deməli, onların da səbir kasası doğrudan dolurmuş və müəyyən bir məqamda artıq o son damla oldu Qubad bəyin həbsi və çox sərt açıqlamalar var. Mən başa düşürəm, indi biz uzun illərin ərzində o qədər haqsızlıq görmüşük, o qədər sükunət görmüşük ki... Nizamir abi. Hə. Bəy, abi, Nizamir abi. Hı-hı.
İndi bizi qane eləmir bu açıqlamalarda. Mən bilirəm, indi sizin də ürəyinizdən keçir. Yaşı açıqlamadı da verirlər. Hələ ortada bir sanksiya yoxdur, filan yoxdur. Amma mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, xüsusən Qubad bəyin həbsi ilə bağlı o etiraz bəyanatı verən ABŞ senatorları, kongresmenləri o qədər nüfuzludur ki, onlar istəsələr, hansısa bir layihə təqdim eləsələr, onlar istənilən vaxt ABŞ kongresindən, senatından deməli qətnamə də keçirdə bilərlər. Deməli Azərbaycan hakimiyyəti ilə çox güman ki, müəyyən bir demək danışıqlar gedir və bu danışıqların nəticəsinə görə müəyyənləşəcək ki, Azərbaycan hakimiyyətinə qarşı hansı növbəti addımlar atılsın. Bunu nə ilə belə deyək də yekunlaşdırmaq istəyirəm bu istiqaməti, bu mövzunu. Azərbaycan hakimiyyəti növbəti repressiya dalğasına start verib və bu repressiya dalğasını durdurmaq üçün də xalq cəbhəsi mübarizənin önündədir. Və Azərbaycan hakimiyyəti ağ elədiyinə görə burada artıq beynəlxalq birlik tərəfindən çox ciddi bir təpki görür və bu bizim özümüzdə müəyyən bir optimizm yaradır ki, Azərbaycan hakimiyyətinin bu azğınlığı onunla nəticələnəcək ki, çox güman ki, beynəlxalq təzyiqlər artacaq və Azərbaycan hakimiyyəti də nəhayət bu törətdiklərinə görə müəyyən mənada məsuliyyət daşımalı olacaq. Biz xalq cəbhəsi olaraq bütün haqqı, hüququ pozulanların müdafiəsinin yanındayıq. Hər zaman hökumətin repressiyalarının qarşısındayıq. Bundan sonra da yəqin yeni seçiləcək heyət inşallah bu siyasəti davam etdirəcək. Və nəhayət, çox vacib məsələ, siyasi partiyalara qarşı Əliyev hakimiyyətinin başlatdığı məhv etmə kampaniyasıdır. Bunu mən açıq şəkildə sizinlə danışmalıyam, bölüşməliyəm. Siyasi partiyalar haqqında yeni qanun, ardınca inzibati xətalar məcəlləsinə edilən düzəlişlər, yəni qeydiyyatı ləğv olmuş partiyanın adından siyasi fəaliyyətə görə yüksək cərmələrin təyin olunması, bu barədə qanunun qəbul edilməsi, birbaşa hüquqi cəhətdən artıq ölkədə çox partiyalı. İndiki zamanda, deməli, bütün dünya böyük demokratik açılma hazırlaşdığı bir zamanda yenə də Əliyev hakimiyyəti belə bir təşəbbüs göstərir. Biz inanırıq ki, biz bu sınavdan da üzəl çıxacaq. Mən sizin hər birinizə və sizin simanızda bütün cəhbəsilərə təşəkkür edirəm ki, son bir ayın ərzində partiya üzvlərinin reyestrinin hazırlanmağında və reyestrin Ədliyyə Nazirliyi üçün çox dəqiqliklə işlənib təqdim olunmasında hərəniz öz tövbənizi verdiniz. Sağ olun. Və cəhbəsilər çəkinmədilər. Bilə bilə ki, hökumətin xalq cəhbəsinə münasibəti düşməncəsinədir. Amma cəhbəçilər dedilər, bizim adımızı da yazın, ünvanımızı da yazın, telefonumuzu da yazın, biz reyestrə daxil olmağa hazırıq, sizlər də bunu təşkil edədiniz. Deməli, o siyahlar hazırlandı, çox ciddi şəkildə redaktə olundu, yoxlanıldı və biz artıq əminik ki, biz Ədliyyə Nazirliyinə elə bir reyestr siyahı təqdim etmişik ki, orada onların səhv tapması çox nadir hadisə ola bilər. Amma bizim orada əlbəttə ki, rezervimiz də var. Biz hər ehtimala qarşı insan faktoru nəzərə almışıq ki, səhvlər ola bilər. Ona görə lazım olduğundan artıq biz, deməli, siyahı təqdim etmişik. Çox ümidliyik ki, Azərbaycan hakimiyyəti bir tərəfdən bizim reyestrə təqdim etdiyimiz siyahların mükəmməlliyini nəzərə alacaq. O biri tərəfdən isə Azərbaycan hakimiyyətinə qarşı repressiyalara görə artan təzyiqləri nəzərə almalı olacaq. Daha bir növbəti səhvi eləyib bizimlə bağlı qanunsuz və repressiv addım atmayacaq. Biz buna ümidliyik. Amma ümidli olmaq hazır olmaq demək deyil. Biz ona da hazır olmalıyıq ki, Azərbaycan hakimiyyəti daha bir absurd addımı da ata bilər. Biz nə qədər bəhanə verməsək də, beynəlxalq birlik tərəfindən Azərbaycandakı repressiyalara nə qədər sərt mövqe olsa da, Azərbaycan hakimiyyəti də nümayiş etdirib ki, onun qeyri-populyar, gözlənilməyən, absurd qərarlar vermək potensialı var. Ona görə biz cəhbətçilər olaraq, və mən bunu sizin qarşısında xüsusi vurgulamaq istəyirəm, o situasiyada hazır olmalıyıq ki, hətta bizimlə bağlı o absurd qərar verilsə belə, biz ölkədə tək partiyalı sistemin formalaşmasına, Azərbaycanın Türkmənistanlaşdırılmasına, Azərbaycanın Şimali Koreyalaşdırılmasına imkan verməmək üçün bütün fədakarlıqları eləyəcəyik. Mən istəyirəm siz biləsiniz ki, partiyanın demək qurultaya qədərki rəhbər heyətində belə bir siyasi iradə olub. İndi siz yeni heyəti formalaşdıracaqsınız və ümid edirəm ki, yeni heyətdə də belə bir siyasi iradə olacaq. Yəni indiyə qədər ki, bu günə qədər partiyanın rəhbərliyini həyata keçirdən
heyətdə yekdil bir mövqe var ki, biz istənilən situasiyada bu ölkədə çox partiyalılığın məhv edilməsinə imkan verməyəcəyik. Xalq cəbhəsindən və bu mübarizəmizdən vaz keçməyəcəyik. Bədəli nə olursa olsun, o bədəli ödəməklə də olsa, amma xalq cəbhəsini, bu şərəfli mübarizə yolunu qoruyub saxlayacağıq. Mən ümid edirəm ki, inşallah bizim yeni bir tərkib də bu fikirdə olacaq. Və nəhayət, mən deməli, bugünkü seçkilərlə bağlı danışmaq istəyirəm. Bugünkü seçkilərlə bağlı sizin nəzərinizə çatdırmaq istəyirəm ki, ölkənin hamısının gözü bizim təşkilatımızdadır. Və bu səbəbsiz deyil. Azərbaycan Xalq Cəbhəsi Partiyası mübarizə apara-apara, döyüşə-döyüşə, ondan hərə bir tərəfdən hücum eləyə-eləyə, amma bir də günün birində rəqibləri özü də, istəməyənləri özü də gözünü açıb baxıb görüb ki, ölkənin ən böyük və yeganə alternativ qüvvəsinə çevrilir. Deməli, ona görə də bugün hətta bizi istəməyən, bizi hansı səbəbdən tənqidi yanaşan qüvvələr belə etiraf edirlər ki, bu ölkədə indiki repressiv rejimə qarşı alternativ qüvvə, mütəşəkkil təşkilatlanmış qüvvə, ən kütləvi qüvvə, ən prinsipial siyasət aparan müxalifət partiyası Xalq Cəbhəsidir. Və indi bütün ölkənin gözü bizim qurultayımızda idi və indi qurultaydan sonra da təşkilatlanmanın davamı olacaq Ali Məclisdə. Və mən qəti şəkildə əminəm ki, cəbhəçilər yüksək bir siyasi mədəniyyət göstərərək bugünkü seçkilərin hamısını ən yüksək səviyyədə həyata keçirdəcəklər. Deməli, böyük bir ehtimalla qərarları siz verəcəksiniz. Amma mən istəyərdim ki, arzumu da ifadə edirəm ki, seçkilər gizli səs vermə ilə keçirilsin, rəqabət mühitində keçirilsin. Xüsusi olaraq vurğulamaq istəyirəm ki, mən bu seçkilərdə neytralam, mən bu seçkilərdə tərəf tutmuram, mənim adımdan istifadə eləmək də lazım deyil. Kim seçiləcəksə, hamı mənim üçün əzizdir. Sizin hamınız mənim üçün əzizsiniz. Bütün Xalq Cəbhəsinin üzvləri fədakar insanlardır, etibarlı insanlardır. Bu sırada olmaq hər adamın işi deyil. Siz bu sırada olduğunuza görə artıq elə bir qəhrəmansız. Bu cür ağır şərtlər altında Xalq Cəbhəsi mübarizəsini davam elətdirmək sizin kimi cəsur adamlara ancaq müyəssər olur. Biz bu yolun əvvəlində olanda nə qədər demokratik düşərgədə böyük bir basırıq vardı, nə qədər özündən deyən qüvvələr vardı. Amma bu marafonun sonuna doğru biz onları görə bilmirik. Ən müxtəlif üsullarla sıralarımızı seyrətməyə çalışır Azərbaycan hakimiyyəti. Amma biz nəinki yerimiz deyil, sıralarımız artır, böyüyürük, hakimiyyət bizdən ehtiyatlanır. Bəli, bu təbliğat deyil, ehtiyatlanır. 2019-cu ildən sonra bütün miting meydanlarını bağlayıblar rəsmən. Bizə miting keçirməyə imkan vermirlər. Sizcə nəyə görə qorxurlar? Biz bilirik, arxayınıq ki, istənilən zaman miting meydanlarına 10 minləri toplayacaq. Toplayacaq mı? Toplayacaq. Onlar da bunu bilir, ona görə miting meydanlarını üzümüzə bağlayıblar. Eyni zamanda partiyamızın gücünü də bilirlər. Baxın, Azərbaycan Xalq Cəbhəsinin üzvlərinin, fəallarının arasında çox nadir adamlar qalıb ki, onlar işləyə bilirlər. Çox az sayda adamlar qalıb ki, onların hələ də işini əlindən almayıblar. Mütləq əksəriyyət cəbhənin fəalları işsizdir. Ailələrə belə təzyiq olunur. Hər bir insan təzyiq altındadır. Təkcə inzibati qaydada həbs olunan son illərdə adamların, fəalların sayı 200 nəfərdən artıqdır. 50 nəfərə yaxın, deməli, siyasi məhbus həyatı yalnız son illərdə, son qurultaydan sonraki dövrdə siyasi məhbus həyatı keçmiş və ya keçməkdə olan insanımız var. Amma bu şəraitdə, baxın, o 5000-dən artıq adam, bizim təbii ki, sayımız daha artıqdır, amma 5000-dən artıq adam çıxır, deyir ki, lazım olsa video da çəkərəm. Bizim bu Ədliyyə Nazirliyi ilə müfahisəmiz olanda, bizim dostlarımızı, əqdədaşlarımızı cəbhəçi kimi tanımayanda, biz onlara təklif elədik. İstəyirsiniz, ərzələrin təqdim edin. İstəyirsiniz, şəxsiyyət vəsiqələrin təqdim edin. İstəyirsiniz, Ədliyyə Nazirliyinin qarşısına gəlsinlər, qəbul edin. Bütün vasitələrlə biz cəbhəçi olduğumuzu şərəflə təsdiq eləməyə hazırıq. Ona görə də hesab edirəm ki, bu şərəfli təşkilatın tarixində bugünkü Ali Məclisdə özünə məxsus bir yer tutacaq. Bugün biz çox demokratik qaydada, dostcasına, bir-birimizə böyük bir rəğbət hissi ilə yenə də bu seçkiləri keçirdəcəyik və hesab edirəm ki, fərqində olacaq ki, bizi çox böyük bir mübarizə gözləyir. Qarşıdakı mübarizə üçün təşkilatlanıb, çox ciddi şəkildə o mübarizəyə hazır olmaq lazımdır. Sonda demək istəyirəm ki, indi yeni tərkib seçiləcək. Mən ötən qurultaylar arası dövrdə işlədiyim
komandadan çox razıyam. Biləsiniz ki, yəni bunu da sizin bilmək haqqınızdır. Ötən müddətin ərzində biz bütün bu maneələri ona görə keçə bilmişik ki, bizim bu şərtlərə görə ən mükəmməl bir komandamız oldu. Bütün bu qurultaylar arası dövrdə həm məclisin rəhbərliyi, həm mənim müavinlərim, həm partiyanın rəis heyətinin üzvləri, partiyanın bütün strukturları, təşkilat şöbəsi, bütün strukturlara hamısı ən mükəmməl şəkildə öz vəzifələrini yerinə yetiriblər və mən açıq deyirəm ki, dəfələrlə ifadə eləmişəm, indi artıq deməli yeni tərkib seçiləcək, ona görə sizin qarşınızda da ifadə eləmək istəyirəm. Belə bir komandanın bu cür ağır şərtlər altında formalaşması ilə fəxr eləyirəm və hesab eləyirəm ki, inşallah siz yeni tərkibdə də məhz elə adamlar seçəcəksiniz ki, xalq cəbhəsini biraz da irəliyə aparacaq və biz hər zaman öz siyasi komandamızla fəxr eləyəcəyik. Sağ olun.